Dünya müxtəlif ölkələrindən səyyahların işğaldan azad olunmuş ərazilərə səfəri davam edir. Xarici səyyahlar bu torpaqların tarixi mədəni abidələri eləcə də aparılan quruculuq işləri ilə yaxından tanış olurlar. Bu barədə təəssüratları bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Vəfa Ağabalayeva bölüşəcək. Hər vaxtınız xeyir Vəfa. Bir daha salam, həm sizə, həm tamaşaçıları salamlayıram. Hazırda biz Laçın koridoruna doğru yaxınlaşmışıq və bir neçə dəqiqədən sonra dünyanın müxtəlif yerlərindən olan 30-a yaxın səyyahla məhz Laçın koridorunu keçib Zəngilana doğru yola düşməyi planlaşdırırıq və səyyahlar artıq dayanmışıq, gözləyirik. Və onu qeyd edeyim ki, səfərin ikinci günü məhz Kəlbəcərdən başladı. Kəlbəcərdə bayraq meydanı, orada vandallığa məruz qalan evlər, inzibati binalar, daha sonra isə Kəlbəcərdəki Zülfüqarlı qəsəbəsində olan isti su kompleksi ilə tanışlıq həyata keçirildi və artıq Laçın koridorundayam və burada da səyyahları görürsünüz. İndi səyyahlardan birinə yaxınlaşmaq istəyirəm. Məhz onun da fikirlərini alaq. Bu qrupun ən yaşlı səyyahıdır deyək. Hi. Hello. Welcome to Karabakh. Hi. Thank you. You saw things for yourself. What can you say about Karabakh? It's beautiful country. I like the nature, the mountain. It's beautiful, you know, and the people. Mm-hmm. It's so nice people here, you know. We enjoyed everything, you know. Thank you for the, you know, making us so comfortable and be able to come here to this beautiful part of the world. Thank you very much. Welcome. Onu qeyd edeyim ki, müsahibə aldığım xanım məhz Azıq mağarasına da bizimlə birlikdə qalxmışdı. Bilirsiniz ki, ora çox yüksəkdədir və 800 pilləkan qalxmaq lazımdır. Yaşına baxmayaraq xanım bu işin öhdəsindən məharətlə gəlmişdi və ona müsahibə aldım. Ona sual ünvanladım ki, siz hər şeyi gördünüz Qarabağda. Demək olar ki, əksər yerlərdə oldunuz. Fikirlərinizi öyrənmək istəyərdi. O isə qeyd elədi ki, çox gözəl Qarabağ mənim üçün çox gözəl bir məkan gəldi. Çox gözəl təbiətiniz var. Hər şey çox rahatdır. Ümumiyyətlə səfər də çox gözəl təşkil olunub, rahat. Biz artıq Laçın koridoruna doğru gəlmişik və bir neçə dəqiqədən sonra biz artıq Laçın koridorundan doğru Zəngilana doğru yola düşəcəyik. Hələlik çatdıracağım informasiya bunlardan ibarətdir. Təbii ki, Zəngilana çatanda da informasiya yeniləndə məlumat verməyə çalışacağım. Buyurun, söz yenidən sizdədir. Təşəkkür edirik Vəfa. Xatırladaq ki, əməkdaşımız Vəfa Ağabalayeva xarici səyyahların Qarabağa səfəri haqqında bizə ən son məlumatları çatdırdı.